Salam, hər vaxtınız xeyir. Efirdə Azadlıq Live-da əvvəlcə xəbər başlıqlarına qısaca nəzər salaq. Qanunla hökumətin vətəndaşı evdən çıxma qadağası qoyma hüququ varmı? Banklar önündə uzun növbələr, basabas yaranıb. Banklarsa pandemiyaya görə işə az adam çıxardıqlarını deyirlər. Türkiyədə iş adamı Mübariz Məsumova qarşı ittihamların detalları bəlli oldu. Rəsmi məlumata görə iyunun 12-sində 336 nəfərdə koronavirusa yoluxma aşkarlanıb, 183 nəfər sağalıb, 5 nəfər vəfat edib. Hökumət qaydalar müəyyən edib ki, virusa yoluxmanı azaltmaq üçün maskadan istifadə olunmalı, sosial məsafə gözlənməlidir. Amma bu qaydalar deyəsən öz qüvvəsini banklar önündə itirir. Bakıda banklar önündə uzun növbələr basabas yaranıb. Hətta bəzi vətəndaşlar deyir ki, səhər 5-dən gəlib növbə gözləyirlər. Bəs nə baş verib ki, belə uzun növbələr yaranıb? Məsələni həmkarım aydınlatır. Müştərilərin dediyinə görə Bakıda son vaxtlar əksər bank filiallarının qarşısında bu cür mənzərəyə rast gəlinir. Banklar səhər saat 10-da açılsalar da saat 5-dən gəlib növbə gözləyənlər var. Kimi krediti ilə bağlı, kimi bank kartını almağa gəlir. Başqa səbəblə banka işi düşənlər də var. Günlərlə gəlib növbədə gözləyib, banka ayaq basa bilməyənlər də az deyil. 3 gündür dalbada gəlirəm. Burada qadın var idi, 11 gündür gəlirəm. Deyirik, hesabımıza bankın özündən bizə verin nömrə. Siyahi o cür olsun da, nömrələri götürək, elə rahat daxil olan. Onu da vermirlər. Yəni, gümanım yoxdur ki, mən bugün saat 2-yəcəm, burada qəbula girə biləcəm. Heç cürə mümkündür. Hər gün gəlirik, saat 10-dan 2-yə kimi vaxt veriblər və hər bir nəfəri təqribən 45 dəqiqə, 1 saat vaxt aparır ki, kartını alıb çıxsın. Halbuki o 5 dəqiqə, 10 dəqiqə olan bir şeydir. Polisə müraciət eləyirsən, polis deyir, bankın üstünə atır, bank da deyir ki, polislə iş düzəldə bilmirik. Biz də qalmışıq ortalıqda. Dəfələrlə də zəng vurub qaynar xəttə şikayət eləmişik, şikayətimizə də baxmırlar. Bu növbələrdə sosial məsafə gözləmək, maska taxmaq da yada düşmür. Xüsusi karantin rejiminin tələblərinin pozulmasından narahat olanlar da var. Yəni, üst-üstə camaat hamılıqda dayanım nəfəs-nəfəsə. Yəni, koronavirusdan əgər biz qorunuqsa, burada elə hamı xəstələnməli mümkün olan bir şeydir. Müştərilərin dediyinə görə bu cür durum pandemiya dövrü başlanandan yaranıb. Elə ölkədəki banklardan biri, Kapital Bank da baş verənləri pandemiya ilə bağlı yaranan vəziyyətə bağlayır. Bankın marketing departamentinin direktoru Günel Fərzəliyeva bildirir ki, hazırda əməkdaşlarının yalnız 50% işə çıxır və əgər normalda əməliyyat üzrə hər filialda 7 əməkdaş çalışırdısa, indi onların sayı 3-dür. Digər tərəfdən koronavirusa görə işsizlərə, sahibkarlara verilən ödənişlərin böyük bir hissəsini, ötən ay bağlanan banklardakı əmanətlərin ödənilməsini də bu bank həyata keçirir deyə filiallar önündə müştəri növbələri yaranır. Kapital Bank ənənəvi bank əməliyyatları üçün filiallara gələn müştərilərinə onlayn xidmətlərdən istifadə etməyi tövsiyə edir. Bank məsələləri üzrə ekspert, hüquqşünas Əkrəm Həsənov isə hesab edir ki, bu cür durumun yaranma səbəbi ölkədə illərdir ki, bank xidməti səviyyəsinin aşağı olmasıdır. Ekspert deyir ki, sosial təminatı aşağı olanlar da daxil. Vətəndaşların əksəriyyətinin buna dək artıq bank hesabları olmuş olsaydı, indi banklara ən azından bank kartları üçün müraciət edənlər növbələrin bu qədər uzanmasına şərait yaratmazdı. Vətəndaşların çoxunun bank hesabı yoxdur. Özəxüsusən də bax bu az təminatlarında, yəni bunların bank hesabı yoxdur. Əgər olsaydı, belə problemində olmazdı və bunun da, əlbəttə, burada təqsir dövlətində var, təbii ki, vaxtında bu işi təşviq etməyib. Bankların da günahı var ki, kifayət qədər aktiv deyirlər, vətəndaşların da prinsipçə var, amma başa düşürük ki, Azərbaycanda banklara ümumən münasibət pisdir, yəni ki, etimad yoxdur. Yəni, bu məsələnin köküdür. Əkrəm Həsənov indiki halda çıxış yolunu ən azından koronavirusa görə ödəmələr bank kartlarının açılması üçün xüsusi filialların ayrılmasında görür. Azərbaycanda koronavirus pandemiyası ilə bağlı karantin iyulun 1-nə dək uzadılır. Hökumət həftə sonu yenə də sərt karantin tədbirlərinə keçəcək, evdən çıxmaq yasaqdır. Bəs Azərbaycan qanunvericiliyi evdən çıxmanı qadağan eləməyə icazə verirmi? Hökumət karantin tədbirləri üçün 1992-ci il qanununa söykənir. Bəs Konstitusiya karantinin hüquqi baxımdan əsası olub olmadığını həmkarım müzakirəyə çıxarır. Azərbaycan qanunları vətəndaşa karantinə görə evdən çıxmağı qadağan etməyə imkan verirmi?
İctimai fəal hüquqşünas Ələsgər Məmmədli deyir ki, karantin zamanı evdən bayra çıxmağa qadağı qoymağın hüquqi əsası yoxdur. Konstitusiyanın 71-ci maddəsi bilirsiniz ki, insan hüquq və azadlıqlarının təminatı adlanır və burada çox aydın şəkildə hakimiyyətin hər üç qanadına, qanunverici, icra və məhkəmə hakimiyyətinə insan hüquq və azadlıqlarının konstitusiyada göstərilənindən artıq məhdudlaşdırma yol vermir. Bu baxımdan Nazirlər Kabinetinin qanunda açıq göstərilmədiyi halda və qanuni çərçivəsi aydın olmayan məhdudiyyətləri tətbiq etməsi bu konstitusiyanın 71-ci maddəsi baxımından yol verilməzdir. İyunun 14-ü gecə yarısından etibarən iyunun 16-sı səhər saat 6-ya qədər Azərbaycanın 9 şəhər və rayonunda növbəti sərtləşdirilmiş karantin başlayır. Vətəndaşların evdən bayra çıxması məhdudlaşdırılır. Ötən həftə sonu bənzər qadağa qoyulmuşdu. Bakının Yasamal rayonunda bunu pozan sakinlərlə polis arasında qarşı duruma yaranmış. Polis zor tətbiq etmişdi. Milli Məclisin İnsan Haqları Komitəsinin üzvü, hakimiyyət yönümlü deputat Zahid Oruc bildirir ki, Nazirlər Kabineti karantin dönəmində evdən çıxmaq haqqında qərarı 1992-ci ildə qəbul olunmuş sanitar-epidemioloji salamatlıq haqqında qanuna istinadla verir. Hüquqşünas Ələsgər Məmmədli isə deyir ki, bu qanun hazırda qüvvədə olan konstitusiyadan daha əvvəl 1992-ci ildə qəbul olunub və bu qanundakı konstitusiyaya zidd normalar tətbiq olunmamalıdır. Zahid Oruc isə deyir ki, hələlik mövcud qanun karantin qaydaları üçün kifayət edir. 92-ci ildə həmin o məlum salamatlıqla bağlı qanunvericilikdə müddəalar var. Hələ ki, hüquq sistemində budur. Ondan sonra məlum o, deyək ki, məhdudlaşdırma normaları inzibati qanunvericiliklə də, cinayət qanunvericiliklə də müşahidə olundu. Və məhz onun əsasında polis müxtəlif o 120-dən artıq belə qeyd olunmuşdu ki, İnzibati cərimələnmələr həyata keçirilir və s. Belə olan təqdirdə əlbəttə, biz çox arzulayırıq ki, karantinlə bağlı qanunvericilik hazırlansın. Bu, Milli Məclisin qarşısında dayanan ən mühüm vəzifələrdən biridir. Mənim təmsil elədiyim İnsan Haqları Komitəsi bu yöndə ilkin hazırlıqlara baş vurubdur. Hüquqşünas Ələsgər Məmmədli isə hesab edir ki, hazırda tətbiq olunan evdən çıxma qadağaları faktiki komendant saatıdır. Komendant saati, çünki saatla çıxmağa qadağan olunur. Komendant saatının tətbiqi yalnız fövqəldə vəziyyət rejimi hüquqi baxımdan elan olunduqda və parlamentdə təsdiq olunduqdan sonra mümkündür. Fövqəldə vəziyyət haqqında qanun çərçivəsində ola bilər. Amma karantin vəziyyəti bəlli yerlərdə xəstəliyi lokalizə etmək üçün alınan tədbirlərdir. Burada bütün hüquq və azadlıqlara rast gəlmək olmaz. Onlara təqdim edilib. Prezident İlham Əliyev əvvəllər fövqəladə vəziyyətin elan oluna biləcəyini desə də bunu etməyib. Hüquqşünas Ələsgər Məmmədli deyir ki, qanunla fövqəladə vəziyyət elan olunsa, dövlət həm də hərəkətini məhdudlaşdırdığı vətəndaşları maddi cəhətdən təmin etməlidir. Hökumət mart və aprel aylarında sərt karantinə görə işsiz qalan vətəndaşlara ayda 190 manat verirdi. Bu aydan tam məhdudlaşdırılma dayanıb, həftə sonu karantini tətbiq olunur və maddi kompensasiya ödənilmir. Azərbaycanda koronavirus epidemiyasına görə martın 24-dündən karantin elan olunub. Ayrı-ayrı dövrlərdə müxtəlif formalarda hərəkət məhdudiyyəti tətbiq olunur. Karantin tətbiq olunsa da ev heyvanlarını çıxarıb gəzdirməyə icazə verilir, amma hər növünə yox. Məsələn, mal qarası, qoyun quzusu olanlar onları otlağa çıxara bilərmi? Ya həftə sonu onlar da sahibi kimi evdən çıxa bilməz? Növbəti reportajda bu suallarımıza cavab axtarırıq. Bu tərəflər, bax, o daha görsənənlər, hamısı fermadır, bax, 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 hamısı çoxu verir, o daha bax. Bütün belə, buralar kurban fermadır. 62 yaşlı İmdad Əzizov illərdir Suraxanı rayonundakı Dədə Qorqud qəsəbəsinin kənarında çobanlıq edir. Otardığı inəklər Abşeronun qızmar çöllüklərində yaşıl ot tapmasalar da, istədikləri qədər kolkos yeyib bol günəş altında gəzirlər. İmdad Əzizov deyir ki, yaz, qış heyvanlar hər gün açıq havada olmalıdırlar. İçəri onda gələk yeyəsi bir də gedir tələm tələsi yem almağa, onda gələk rayonda da qoymurlar gedir, haradan alınmalıdır. Ona görə mal otlamalıdır, indi bu maldır, bunu dağla daşla aparır gətirirsən, yolla zadla elə bir adamla nüsiyyətdə olmursan ki, deyəm hə. Keçən həftədən Nazirlər Kabineti yanında operativ qərargah pandemiyaya görə Bakı və Abşeronda daxil olmaqla bir neçə bölgədə həftə sonları 2 günlük evdən çıxmaq qadağası tətbiq edir. Bu həftə qadağa iyunun 14-15-də olacaq. Evdən çölə çıxa bilməyənlərsə təkcə insanlar yox, həm də heyvanlardır.
İtlərini gəzdirə bilməyənlərin narazılıqlarından sonra Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov demişdi ki, həyətdə itləri gəzdirmək olar, ancaq bundan suyu istifadə olunmamalıdır. Bəs qoyun, quzu, malqara saxlayanlar nə edir? Uzun illər qoyun quzu saxlamış Zıx kəndinin sakini Məhəmməd Nağıyev deyir ki, isti yay günlərində qoyun quzunu içəridə saxlamaq olmaz. Ayda ölsü qalsa o heyvan öləcəkdir, dayına qalacaq onlar. O heyvan gəzməlidir, yeməlidir, o qədər yemək çatdırmaq olar heyvan. Zıx kəndində həyətlər kiçik, otlaqlarsa olmadığından cəmaat mal heyvanını elə qapısının ağzına çıxardır. Burada heyvanları evlərin həndəvərində, yol qırağında görmək olur. Məhəmməd deyir, evdən çıxma qadağası günlərində adamlar qapını açıb heyvanları bayra bıraxıb, özləri isə içəri girir. Adam isə çıxsa 100 maaş ştrafdır, necə çıxsın, icazə vermirlər. Xaçı belə adamlara icazə verməlidir. Onlar heç nə eləmirlər, heyvan otarlı. Burada qapının ağzında oturursan, gəlir sənin üstüvə atanırlar. Balkonum yoxdur, qapının ağzıdır, dənə oturmaq olmaz. Mən çıxmaq olmaz, başa düşdüm. Bu qapının ağzında nəfəs almaq evin istidir. Bu, necə mənə istidir, heyvanı ondan bətər dövlədə istidir. Bəs qoyun, quzu, malqara saxlayanlar nə etməlidir? Qadağa günlərində it gəzdirənlər kimi, qoyunu, inəyi olanlar da, onlarla birlikdə qapıdan bayra çıxa bilərmi? Suala Nazirlər Kabinetinin operativ qərargahından cavab almaq istədik. Ancaq gün ərzində əlaqə saxlasaq da bir cavab ala bilmədik. Türkiyədə saxlanan azərbaycanlı iş adamı Mübariz Mənsumova qarşı rəsmi ittiham irəli sürülüb. Türkiyənin Anadolu Agentliyinin yazdığına görə bu ittihamlar hakim də haqlı saysa, Mübariz Mənsumov 7 il yarımdan 15 ilə qədər azadlıqdan məhrum oluna bilər. Mübariz Mənsumov FETÖ silahlı terror təşkilatına üzv olmaqda ittiham edilir. Bildirilir ki, 2015-ci ilin iyununda Türkiyədəki çevriliş cəhdi və ABŞ-da yaşayan Fətullah Gülənli Mübariz Mənsumovun əlaqələri var. Mübariz Mənsumov ona qarşı olan bütün ittihamları rədd edir və deyir ki, onun heç bir terror təşkilatı və Fətullah Gülənlə əlaqəsi yoxdur. Həbsindən əvvəl Mübariz Mənsimov öz Instagram hesabından Azərbaycan Dövlət Neft Şirkətinin rəhbəri Rövnəq Abdullayevi kəskin təqnid eləmişdi. Amma SOKAR da Mübariz Mənsimovun həbsi ilə heç bir bağlılığı olmadığını bildirib. Bu il 11-cilər son zəngi fərqli keçirir. Nə məktəb var, nə sinif yoldaşları ilə son görüş, nə də sonuncu zəng. Pandemiyaya görə son zəng tədbiri virtual keçirilib. Bakıda söhbətləşdiyimiz 11-ci sinif şagirdi bu durumdan çox məyus olduğunu deyir, son zəng xəyallarından danışır. Bugün, iyunun 12-sində orta məktəblərin sonuncu 11-ci sinif şagirdləri son zəng keçirib. Amma virtual. Təhsil Nazirliyinin virtual son zənglə bağlı yaydığı video çarxda bütün ölkənin bölgələrindəki məzunlar dövlət himnini oxuyublar. Təhsil Naziri Ceyhun Bayramov da Bakıdakı məktəblərin birində rəmzi son zəngi səsləndirib. Öz oxuduğum məktəbdən sizin üçün səsləndirirəm. Əslində məktəblilər sonuncu dəfə məktəb zəngini elə bir neçə ay əvvəl eşitmişdilər desək yalan olmaz. Pandemiyaya görə məktəblərdə təhsil mart ayından dayanıb və onlayn tədris sisteminə keçilib. Təhsil Nazirliyi həmçinin son zəng tədbirinin də elə virtual onlayn keçiləcəyini bildirib. Bir çox məktəb elə son zəngi virtual keçirib də. Amma Bakıda söhbət etdiyimiz 11-ci sinif şagirdi İmam Əli Əsgərli bildirir ki, son zənglərinin onlayn keçirilməsi onu və sinif yoldaşlarını məyus eləyib. Koronavirus səbəbindən, hər hansı bir səbəbindən biz son zəng keçirə bilmirik. Yəni, digər onlayn vəziyyətdə istəyirdilər keçirdik bunu, amma biz buna qarşı çıxdı. Yəni, biz necə edə bilərik? Biz onlayn vəziyyətdə necə atəş başanlıq edə bilərik, necə deyib görə bilərik, necə rəqs edə bilərik? Yəni, bununla biz razılaşmırıq. Bir sinif olaraq bundan razılaşmamışıq. Amma istəyərdim ki, keçən 11-lər kimi bizdə də atəş başanlıq olsun. Yəni, necə deyim, deyib gülmək olsun, sinirlər arasında deyib gülmək rəqs olsun, bəzi şey, amma məyus olan ki, təəssüflər ki, olmur. Təhsil Nazirliyi bildirib ki, koronavirus pandemiyası ilə əlaqədar karantin rejimi davam etdiyindən bütün kütləvi tədbirlər kimi son zəngin də keçirilməsi nəzərdə tutulmur. Onlayn qaydada müxtəlif tədbirlər keçirilə bilər. Bu il 80.646 şagird orta məktəbi bitirir. Və salam, bugünlük və bu həftəlik sizə çatdıracaqlarımız bunlardır. Azadlıq Radiosunun saytını Azərbaycanda açmaq istəyirsinizsə, azadlıq1azur.az.net-dən istifadə edin. Sağ olun, azadlıqda qalın.